Rusiyanın Svobodnaya Pressa saytında Qarabağın uçsuz bucaqsız mina sahəsi, Ermənistan 100 milyonlarla dolları boş yerə xərclədi məqaləsi dərc edilib. Məqalənin müəllifi Dmitri Vinogradov yazır ki, mütəxəssislərin hesablamalarından aydın görünür ki, Ermənistan tərəfindən bastırılan minaların ümumi dəyəri 340 milyon dollardır. Yerli miqyasda bu belə çıxır ki, işğal illərində Ermənistan Azərbaycan ərazilərini minalamasına 2020-ci ilin hərbi büdcəsinin 50%-ni və ya dövlət büdcəsinin 10%-ni xərcləyib. Bu, məqalədə qeyd olunan informasiyadır. İnformasiya həm iqtisadi, həm də hərbi istiqamətdə fikirlər yaradır. Nəzərə alsaq ki, ölkə əhalisinin rəsmi statistikaya görə 20%-i işsizdir. Beynəlxalq təşkilatların hesabatlarına görə ölkədə hər 4 nəfərdən biri iş tapmaqda çətinlik çəkir. Eyni zamanda yoxsulluq səviyyəsi kifayət qədər yüksəkdir. Beynəlxalq qiymətləndirmələrə görə Ermənistan əhalisinin təxminən 4-də 1-i, hətta 25%-dən çoxu yoxsul hesab olunur. Göründüyü kimi kifayət qədər böyük faizə etibarən işsizlik, beləcə də yoxsulluq səviyyəsinə malik olan ölkə vəsaitləri işğalçı siyasətin davam etdirməsi üçün istifadə edib, öz vətəndaşlarının sosial təminatına yönəltməyib. Halbuki bunu edə bilərdi. Çünki Ermənistanın ölkə üzrə valyuta ehtiyatları 2 milyard dollardır. Minalanmaya xərclənən 360 milyon dollar həmin bu ehtiyatların 5-də 1-dən bir qədər azdır. Bu, Ermənistanda hakimiyyətin iqtisadi siyasətinin səhv olduğunu göstərir. Həm də onu göstərir ki, ölkə işğalçılıq siyasətini davam etdirməyi hər zaman əsas vəzifəsi sayıb. Ermənistan hakimiyyəti bu qədər vəsaiti yalnız minalanmaya sərf edirdisə, deməli, o heç bir halda danışıqlar yolu ilə Azərbaycan ərazilərini azad etməyə çalışmırdı. Çünki Ermənistan daim büdcəsində vəsait çatışmamazlığı ilə qarşılaşan bir ölkə kimi bu qədər vəsaiti yalnız minalara xərcləməsi onların Azərbaycana qarşı işğal siyasətini hələ uzun illər boyu davam etdirmək niyyətində olduqlarının göstəricisidir. Ermənistanın Azərbaycan ərazilərini minalaması ilə bağlı digər rəqəmlərə baxaq. Ötən ilin noyabrında döyüş əməliyyatları bitəndən bu yana Azərbaycanın təxminən 27 kvadrat kilometr ərazisi minalardan təmizlənib. 27 kvadrat kilometrlik təmizlənmiş kiçik bir ərazi tapılan mina və partlamamış hərbi sursatların ümumi dəyəri isə 3 milyon dollara çatır. Əslində vəsaitlər rasional xərclənməyib. Ermənistan tərəfindən vəsaitlərin sadəcə siyasi maraqlara uyğun olaraq xərclənməsi reallaşıb. O baxımdan bir daha təsdiq edir ki, Ermənistanın siyasi hakimiyyətinin əsas mahiyyəti, eyni zamanda mövqeyi, vətəndaşlarının sosial təminatı və eyni zamanda sahibkarların və müxtəlif qrupların dəstəklənməsi deyil, daha çox öz siyasi maraqlarının reallaşmasına xidmət edir. Burada bir məsələ də yada düşür. Ermənistan heç hərbi sahədə də siyasətini düz qurmayıb. Ölkənin döyüş meydanında da məğlub edilməsi bunu sübut etdi. İstənilən halda Ermənistanın bu vəsaitləri minalanmaya sərf etməsi bu ölkənin hərbi doktrinasında da müəyyən çatışmamazlıqların, ümumilikdə hərbi fəaliyyətlərin planlaşdırılması, döyüş əməliyyatları teatrında Ermənistanın rolunun mövcud vəziyyətində belə ciddi çatışmazlıqların olduğunun göstəricisidir. Ermənistanın 30 ilə yaxın minalanma işinə 340 milyon dollar xərcləməsi demək olar ki, Azərbaycan ərazilərinin hər bir qarşının minalanması anlamına gəlir. Elə bu səbəbə görə də işğaldan azad edilmiş ərazilərdə mina təmizləmə işlərinə böyük sayda şəxsi heyət və xüsusi texnikalar cəlb edilib.